O vaxt Azərbaycan nəşriyyatının ərazisindən Əli Həsənova yer verilib. Əli Həsənov həmin ərazidə mətbuat evi tikdirib. Axaras xəbər verir ki, bu sözləri Azərbaycan nəşriyyatının baş direktoru Ağabəy Əsgərov, Prezidentin sabiq köməkçisi Əli Həsənovun 2006-2007-ci illərdə nəşriyyatın ərazisini zəbt edərək özünə bina tikdirməsi haqda Demokrataza danışarkən deyib. O, Əli Həsənovun Azərbaycan nəşriyyatının ərazisinin bir hissəsini zəbt etdiyini təsdiqləyib. Onu Əli Həsənova mən verməmişəm, dövlət tərəfindən verilib. Axı, mən kiməm ki, Əli Həsənova ərazi verim? Ora mənim dədəmin, babamın yeri deyil. Bu məsələnin mənə heç bir bağlılığı yoxdur. Qeyd edək ki, mətbuatda Əli Həsənovun Prezident Administrasiyasının şöbə müdiri vəzifəsində çalışan zaman Azərbaycan nəşriyyatının baş direktoru Ağabəy Əsgərovdan ərazi alması və sözü gedən ərazidə bir neçə bina inşa etdirməsi haqqında məlumat yayılıb. Onlardan biri isə indiki Beynəlxalq Mətbuat Mərkəzi adlanan binadır. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamışsınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.